Until a little more than a generation ago. Andorra Avropanın qədim tarixə malik cirtdan ölkələrindən sayılır. Dənizə çıxışı olmayan bu ölkə Pirinə yarmadasının şərqində Fransa və İspaniya arasında yerləşir. Bu diyarın adı da bask dilində boş yer, boşluq mənasına gələn Andorral sözündən götürülmüşdür. Ərazisi 468 kvadrat kilometr olan Andorrada bu gün 84129 nəfər əhali yaşayır. Ölkənin yalnız 31%-ni yerli Andorralar Katalanlar təşkil edir. Andorrada 45% İspan, 11% Portuqal, 8% Fransız, 5% isə digər millətlərin nümayəndələri yaşayır. Əslində İspaniya və Fransa arasındakı yerləşməsi bu ölkəyə təsirsiz ötüşməyib. Bu səbəbdən ölkənin rəsmi danışıq dilləri də Katalan, İspan və Fransız dilləri olaraq bölünüb. Ölkənin tarixi 790-cı ildən başlayır. Müqəddəs Roma imperatoru Böy Karl bu ölkənin müstəqilliyinin ilk garantisi hesab edilir. 1278-ci ildə isə ölkə Fransa və İspaniya şahzadələri arasında bölündü. Məhz bu tarixdən sonra Andorra Fransa və İspaniyanın birgə idarəetməsi altına girdi və bu idarəetmə müstəqil olmasına baxmayaraq bu gün də davam edir. Ölkə siyasəti üçün isə ən uğurlu il 1993-cü il hesab edilir. Məhz bu il ölkənin yeni konstitusiyası qəbul edilir, ilk ümumxalq seçkiləri keçirilir. Ölkə Birləşmiş Millətlər Təşkilatının tam hüquqlu üzvlüyünə qəbul olunur. Andorra siyasi struktur cəhətdən parlament konyaclığı hesab edilir. Hökumətin başçıları yerli konyaclar olsa da, əslində onların hakimiyyəti formal xarakter daşıyır. Faktiki olaraq isə dövlət başçıları Fransa prezidenti və İspaniya Orxelinin yepiskopu hesab edilir. Andora'nın ali qanun verici orqanı 28 üzvdən ibarət bir palatalı ali şuradır. Şuraa seçkilər ümumxalq seçkiləri yolu ilə 4 ildən bir keçirilir. Ali şuranın rəhbəri baş sindik hesab edilir. İcra edici hakimiyyət isə icra edici şura tərəfindən formalaşır. Onun rəhbəri isə ali şura tərəfindən seçilir və rəsmi surətdə kin yazılar tərəfindən təsdiq edilir. Andorada məcburi təhsil 6-16 yaşlarındadır. Orta təhsillərlənmə bu təhsil dövlət hesabına həyata keçirilir. Ölkədə katalan, Fransa və İspan dilli məktəblər fəaliyyət göstərir. Ölkə əhalisinin 50% isə fransız məktəblərində təhsil alır. Ölkədə ilk ali məktəb isə yalnız 1997-ci ildə təsis olub. Andorra Universitetində bu gün tik, kompüter elmləri, idarəetmə ixtisasları üzrə kadrlar yetişdirilir. Maraq edildi ki, Andorrada yalnız bir xəstəxana var. Bu xəstəxana isə Escaldes-Engordan şəhərində yerləşən Merister xəstəxanası hesab edilir ki, bu da tam dövlət hesabına fəaliyyət göstərir. Andorrada kütləvi informasiya vasitələri də xeyli inkişaf edib demək olar. Bu gün ölkədə 1 televiziya, 2 radio, 3 milli qəzet və bir neçə yerli qəzet fəaliyyət göstərir. Bu ölkənin əsas gəlir mənbəyi turizmdir dünyanın müxtəlif yerlərindən olan 10 milyondan artıq turist bu qədim ölkənin bu günə kimi qorunub saxlanılan tarixi yerlərini ziyarət və istirahət edir. Xüsusilə də gələn turistləri daha çox Andorra'nın özünəməxsus mədəniyyəti cəlb edir. Andorra, Contrapass, Montserrat, Sardana kimi milli rəqslərin vətəni hesab edilir. Latın dilinde "unitas brita fortior" olan ülkenin devzi tercümədə birlik güclü edir mənasını verir. Bu güclülüyü, birliyi və toleranslığı burada müşahidə etməmək mümkün deyil. Turizmdən başqa ölkədə qoyunçuluq bütün sənayidə mebel istehsalında gəlir mənbəyi hesab olunur. Torpaqların yalnız 2%i əkinə yararlı olan ölkədə kəndlilər kartof, tütün, arpa və çovdar becərməklə doladılar. Ölkəyə gəlib nəqliyyatdan istifadə edənlər bilməlidirlər ki, Andorrada dəmir yolu, port və aeroport yoxdur. Bir neçə kommersiya şirkətləri sayəsində üç şəhərdə, La Massenya-da, Arinsalya-da və Escaldes-Engordam-da helikopter meydançaları var. Ölkəyə yaxın aeroportlar isə İspaniyanın Barcelona və Fransanın Toulouse aeroportlarıdır ki, bura avtobusla 3 saata qədər getmək mümkündür. Yeri gəlmişkən Andorra'nın dövlət rəmzlərindən bayraq və gerbilərini də tanışaq. Andorranın dövlət bayrağı 1866-cı ildə təsis olunub, 1870-ci ildən istifadə edilməsinə baxmayaraq, yalnız rəsmi dövlət rəmzi olaraq 1996-cı ilin 10 iyulunda qəbul edilmiş qərarla bugünkü dövlət rəmzi kimi istifadə olunur. Andorranın bayrağı üç rəngdən: mavi, sarı və qırmızı rənglərdən ibarətdir ki, bu da təsadüfü deyil. Çünki Andorra müstəqil olmasına baxmayaraq, bu gün də Fransa və İspaniya tərəfindən idarə edilir və bayraqda olan mavi qırmızı rənglər. Fransa'nın sarı və qırmızı rənglər isə İspaniyanın bu ölkənin əsas söz sahibi olduğunu göstəricisidir. Bayrağın ortasında isə Andorra'nın qerbi əks olunub. Bu qerb 1969-cu ildə qəbul olunub. 4 hissədən ibarət olan qerbdə Andorra'nın qədim tarixi öz əksini tapıb. Qerbin sol yuxarı hissəsində Orxel yepiskopunun emblemi əks olunub. Aşağı sağ hissədə isə iki öküz əks olunub ki, bu da ölkənin Fransa və İspaniya tərəfindən idarə olunmasına işarə olmaqla yanaşı, həm də Fransanın qədim tarixi vilayəti olan Bernin gerbi hesab edilir. Aşağı sol hissədə olan 9 bərabər səviyyəli zolaq isə İspaniya Respublikasının muxtar vilayəti hesab edilən Kataloniyanın dövlət bayrağını əks elətdir. Gerbin yuxarı sağ tərəfində isə 7 bərabər səviyyəli zolaq Fransanın Fuah şəhərinin emblemidir. Hansı ki uzun müddət məs Andorra'nı Fuà şəhərinin qrafları idarə ediblər. 1949-cu ilə qədər isə Andorra'nın qerbinin üzərində tac da vardı. Lakin 1949-cu ildən isə Fransa və İspaniyanın qərarı ilə Andorra'nın qerbindən bu tac ləğv edilmişdir. Bu ölkənin hər fəsildə öz əsrarəngiz gözəlliyi var. Yayda turistlər meşə və su hövzələrində istirahət edirsə, quşda isə əksinə, dağlıq ərazilərdə quraşdırılmış qış istirahət əyləncə mərkəzlərinə düşür. Rəhalə azbulana görə daim səssizliyinə və sabitliyinə görə seçilən bu ölkəni ziyarət edərkən özünü şəhərdə hiss etməmək mümkün deyil. Bu da təsadüf deyil, çünki tarixa abidələrin çoxu məsəl ərəb müşərmanlar tərəfindən, Kordova xilafəti zamanı hər güclüğündə tikilmiş və bu günə kimi qorunan memarlıq abidələridir. Atalar demişkən, göz eşitməkdənsə bir görmək məsləhətdir.